Salam dəyərli izləyicilər, vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir üç otaqlı, tam təmirli həyət evi çəkib təqdim edirik. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirəm, belə bir görünüşü var. Üç otaqlıdır, tam təmir olunub, qaz su işıq çəkilib, yaşayışı tam hazır vəziyyətdədir. Bura evimizin həyətidir. Evimizin çöldən görünüşünü bir daha çəkib göstərirəm. Evimiz kürsülü evdir. Yerdən haradasa 5-6 daş hündürdə inşa olunub. Qiymətini də deyəcəm sizə. Qiymət dəli bahalı deyil. Münasib qiymətə satılır. Bura evimizin dəhlizidir. Belə bir dəhlizi var. Burada yerləşir evimizin mətbəxi. Burada yerləşir evimizin qonaq otağı. Belə bir geniş qonaq otağı var. Burada yerləşir evimizin ikinci otağı. Gördüyünüz kimi tavan dizaynı işlənilib. Ümumiyyətlə evimiz yüksək keyfiyyətlə təmir olunub. Təmirinə söz ola bilməz. Burada yerləşir evimizin üçüncü otağı. Bütün otaqlarda kombi xətti çəkilib. Burada yerləşir evimizin sanitar qovşağı. Aksesuarlar quraşdırılmış vəziyyətdədir. Bu evimizin qiyməti 48 min manatdır. Real müştəriyə indirmə olacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış evimiz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.